بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. مختصر سهي أجداء سؤال جواب. سؤال 26: هل نستعين بالأحياء الحاضرين؟ Hazırda olan dirilerden kömek istemek olar mı? El cevap: Naam. Fima yaqdiruna aleyhi. Bəli, qadir oldukları şeylərdə. Ad-dəlilu minəl Qur'an. Qur'andan dəlil. Qala Allahu Teala. Uca Allah belə buyurur. Və ta'avanu aləl birri və təqva və la ta'avanu aləl ismi vəl udvan. Yaxşılıq etməkdə və Allahdan qorxmaqda bir-birinizə yardım edin. Günah işlər görməkdə və düşmənçilikdə bir-birinizə köməkçi olmayın. Ad-dəlilu minəs sünnə. Sünnədən dəlil. Qala Rasulullah sallallahu aleyhi və səlləm. Allah elçisi sallallahu aleyhi və səlləm belə buyurur. Vallahu fi avnil abdi mə kənəl abdu fi avni əxihi. Qul qardaşının yardımında olduğu müddətcə Allah da qulun yardımında olar. Müslim rəvayət etmişdir. Deməli, sağ olan insanlardan yardım istəmək icazəlidir. Lakin bunun 3 şərti vardır. Birinci, sağ olmalıdır, ölü olmalı deyil. İkinci, o hazır olmalıdır, qeybdə olmalı deyil. Üçüncü, tələb edilən işi yerinə yetirməyə qadir olmalıdır. Bu şərtlərdən başa düşürük ki, kömək istədiyimiz şəxs ölü olmalı deyil, sağ biri olmalıdır. Həmçinin, o bizi duymalı və tələb etdiyimiz işi görməyə qadir olmalıdır. Əgər Allahdan başqasından kömək istəmək bu şərtlərə uyğun olmazsa, bu yalnız Allahın bacardığını məxluqdan tələb etmək hesab olunur ki, bu da icazəli deyil. Və subhanəkə Allahumma və bihəmdik və əşhədu ən la ilahə illə ənd və əstəğfirukə və ətubu iləyh.